Eşitmişim qəm uyuyur gecədən, səhərə dək dizlərinin dibində. Eşitmişim darıxırsan əzizim, darıxırsan başqasının dilində. Deyirlər ki, dəyişmisən bir qədər, saçlarını kəstirmişsən. Bir daha demirsən ki, başqaları öpməsin, mən öpdüyüm o saçları bir daha. Eşitmişim o ev sənə nəfəsdir, nə qıfılsız, nə də ki, açarsız. Saxla həmin kəstirdiyin saçları, saxla mənim öpüşümlə qocalsın. Bilirəm ki, kimsə yoxdur yanımda. Heç necəsən, necə oldun deyən yox. Bilirəm ki, tənhalıqdan bezirsən, bircə dəfə qapını da döyən yox. Yanağını daha ördüb qırışlar. Deyirlər ki, bəndəsinə qəm düşüm. Eşitmişəm, qocalmısan əzizim, mən öpdüyüm saçlarını dən düşüm. Deyirlər ki, qəm dökülür üzündən, deyirlər ki, dodaqların gülmür heç. Yatağında qocaldığın adam da, eşitmişəm saçlarını görmür heç. Eşitmişəm, boğulursan əzizim, boğulursan dəşliyinin dənizində. Eşitmişəm, gecələri yastığın səhərə dək, yaş silir bənizindən. Eşitmişim qəm uyur gecədən. Eşitmişim qəm uyur gecədən. Səhərədək dizlərinin dibində. Eşitmişim darıxırsan əzizim, darıxırsan başqasının evində. Eşitmişim.